Salam kanalımızın dəyərli izləyiciləri, bugün sizlərə Yasamal rayonu inşaatçı metrosunun çıxışında Qələbənin quruğuna yaxın yerdə yerləşən super binada satışa çıxmış bir otaqdan iki otağa düzəlmə mənzili təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 59 kvadratmetrdir, bir otaqdan iki otağa düzəlmədir. Mənzil təzə təmir olunub, təmirdən sonra yaşayış olmayıb. Mənzil ətraf təqdimatı keçməzdən öncə kanala abunə olmanız xahiş olunur. Kanala abunə olaraq həm bizə dəstək ola bilər, həm də satışda olan mənzildən dərhal xəbərdar ola bilərsiniz. İndi isə ətraflı mənzilimizin təqdimatına keçək. Bura mənzilimizin giriş hissəsi. Mənzilə daxil olarkən sol tərəfdə belə bir şkaf yığılmışdır. Bura sanitar qovşağımız, qonaq otağımız, yataq otağımız və sol tərəfdə, üzr istəyirəm, sağ tərəfdə mənzilimizin mətbəx hissəsi yerləşir. Mənzilimizin döşəməsi granit mərmər istipoldur. Mənzil super keyfiyyətli binaların birində yerləşir. Qazı suyu işığı daimidir, sənəd çıxarış qupçadır. Mənzilimizin giriş hissəsi. İndi isə otaqlarımızdan ayrı-ayrılıqda tanış olaq. Bura mənzilimizin yataq otağı. Döşəməmiz palıd parketdir. Yataq otağımızdan eyvanımıza çıxışımız var. Pərdələrimiz, lüstrlərimiz, çılçıqlarımız hamısı asılmışdır. Kombi sistemi çəkilib, kombi aparatımız qoyulub, yaşayışa tam hazır vəziyyətdədir. Sadəcə əşyaları yığıb, mebillə təmin olunub, yaşamaq mümkündür. İndi isə qonaq otağımızla ətrafı tanış olaq. Bura mənzilimizin qonaq otağı. Geniş qonaq otağımız var. Döşəməmiz palıd parketdir. Burada da həmçinin pərdələrimiz, lüstrlərimiz, radiatorlarımız tam quraşdırılmış vəziyyətdədir. Mənzilin qiymət barədə məlumat şərh bölməsində qeyd olunacaqdır. İndi isə sanitar qovşağımızla ətraflı tanış olaq. Bu mənzilimizin sanitar qovşağı. Döşəməmiz granit mərmər istipoldur. Bütün aksesuarlarla təmin olunmuşdur. Bir daha mənzil haqqında ümumi məlumatı qeyd edim. Mənzilimiz inşaatçı metrosunun çıxışında 18 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmədir. Ümumi sahəsi 59 kvadratmetrdir. Qazı suyu işığı daimidir, sənəd çıxarış qupçadır. Mənzilin yerləşdiyi bina demək olar ki, ən super binalardan biridir. Baxımlı binadır, çox keyfiyyətli 2 ədəd sigma liftləri var. İpotekası təsdiqlənmiş şəxslər müraciət edə bilərlər mənzilin çıxarışı olduğuna görə. Mənzil kreditlə satılmır, nağd qiymətlə satılır. Bu və ya digər evlər barədə ətraflı məlumat almaq üçün kanalımıza abunə olun. Əlaqə nömrəsi və qiymət şərh bölməsində qeyd olunacaqdır. Sizin də satışda mənziliniz varsa, buyurub müraciət edə bilərsiniz. Həm satışını, həm də video çəkilişini təşkil edə bilərik. Kanala abunə olmağı unutmayın.